O kadar görməmişəm ki. Bax, türk pendirlərinin tadına baxdım. Səhər yeməyində. Skek yedim. Səhər yeməyində skek yeyildi. Skek görməmişim. Bərdə də vardı 23 manat idi. Bərdə də 25 skek. Belə bilirsən ki, qanlı ət olur. Baxar. Amma orada 75 manat idi dəsən skek. Orada yedim. Həmi xanım verdi skeki bunu. İlahi Allah. Antep pendiri yedim. İlahi pərverdikara. Azərbaycanda elə pendir yoxdur. Hər şeydən biraz yedim. Dadına baxırdım ki, qoydusuram. Deyim ki, mən də yemişəm bundan. Qoydum. Özümü silkələdim. Biraz da yaxdı aşağı. Gördüm, yox qoymamışam. Allah qızlar. Deyəsən, mən diabet xəstəliyinə tutuluram. Yaman yeyirəm. Ölmərəm. Ölürəm. Şuraya bir daha yedik, yeyəndən sonra idman. İdman edirik ki, kötəlməyək. Yataq, yatar qarın adam yemək yeməz. Axşam vaxtı yemək yeməyin. Eşdiniz məni, getdik. 1-2, bəst. Yoruldum. Bəst də. Yoruldum. İdmanımızı da elədik, yeməyimizi də yedik. Sokumuzu da içdik, şirniyyatımızı da yedik. Hər şey yedim.